Ermənistanda hökumət əleyhinə etirazlar davam edir. Keşiş, Qalastanyan və ətrafındakılar bu dəfə fərqli etiraz formasına əl atıblar. İrəvan küçələrində yürüyüş etməkdən yorulan etirazçılar bu dəfə oturaq aksiyaya keçiblər. Şəhərin mərkəzi küçələrdə çadırlar qurublar. İrəvan polisi baş verənləri yaxından izləsə də gecəni çadırda keçirən etirazçılara müdaxilə etməyib. Amma aksiyaçılara dəstək olmaq üçün xarici ölkələrdən İrəvana gələn erməni əsilli bir qrup əcnəbi həbs olunub. Onlara İrəvanda sabitliyi pozmaq üçün pul verildiyi üzə çıxıb.